Türk dilli ölkələrin məhsullarını bir araya gətirən vahid bir platforma Turan Ecom yaradılıb. Bunu Reporta açıqlamasında Azərbaycan Franchising Assosiasiyası İctimai Birliyinin İdarə Heyətinin sədri Camid Mövsümov deyib. Onun sözlərinə görə bu təşəbbüs Türk dünyasının iqtisadi gücünü və yerli brendlərinin potensialını birləşdirərək Made in Turan konsepti altında yeni bir iqtisadi hərəkatı başlatmağı hədəfləyir. Turan Ecom platforması ilə Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Türkmənistan və Özbəkistanın məhsul və xidmətləri vahid brend altında təqdim olunur. Məqsədimiz bu coğrafiyada istehsal olunan keyfiyyətli məhsulları beynəlxalq bazarlarda tanıtmaq, iqtisadi əməkdaşlığı gücləndirmək və regional inteqrasiyanı təşviq etməkdir. Turan Ecom həmçinin Türk dünyası istehsalçılarının və sahibkarlarının birgə əməkdaşlıq etməsinə, ortaq layihələr həyata keçirilməsinə və rəqabətə davamlı məhsullar yaratmasına şərait yaradır. Bu platforma milli brendlərimizin güclənməsi, dayanıqlı istehsalın təşviqi və ortaq mədəni dəyərlərin qorunması baxımından da mühüm əhəmiyyət daşıyır. O qeyd edib ki, Turan Ecom platformasının ilk mərhələsində tekstil sektoru üzrə məhsulların inteqrasiyasına başlanılıb. Bu sahə Türk dünyasının güclü istehsal potensialına malik əsas sahələrindən biridir. Hazırda yerli və regional sahibkarlarla görüşlər keçirilir. Qarşılıqlı əməkdaşlıq barədə razılaşmalar əldə olunur. Bu əməkdaşlıqların nəticəsi olaraq müqavilələrin imzalanması planlaşdırılır. Bu proses çərçivəsində sahibkarların məhsulları qiymətləndirildikdən sonra Turan Ecom platformasına rəsmi şəkildə daxil ediləcək, deyə sədr əlavə edib.